Respublikanın xalq artisti, Akademik Milli Dram Teatrının aparıcı aktyoru Əli Nurun oğlu şəhid olub. İqaz Modern Aza istinadən xəbər verir ki, bu barədə aktyorun sənət yoldaşları bildiriblər. Əli Nurun oğlu baş leytinant Rövşən Nurzadə vətənin azadlığı, suverenliyi və ərazi bütövlüyü Şuşanın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə şəhid olub. Allah rəhmət eləsin.